Kürdəmirin mərkəzindən 15 kilometr məsafədə yerləşən Şilyan kəndində 50 ildən artıqdır ki, içməli su problemi həll edilmir. Reportun Yuxarı Şirvan Bürosunun məlumatına görə, hazırda 6000-ə yaxın əhalisi olan Şilyan kəndində heç sovetlər dövründə də içməli su olmayıb. Ötən ilin noyabr ayındansa kənd əhalisinin içməli suyla təminatı istiqamətində görülən işlər çərçivəsində subartezyan quyuları qazılmağa başlayıb. Şilyan kəndində qısa müddət ərzində 2021-ci ilin fevral ayında quyu tam qazılaraq istifadəyə hazır olub. Lakin sakinlərin içməli su arzusu bu dəfə də ürəklərində qalıb. Kəndə içməli suyun verilməsini səbirsizliklə gözlədikləri bir vaxtda qazma işləri aparan şirkətin əməkdaşları ərazini tərk ediblər. Hər yerə də müraciət eləmişik, kimə deyiriksə deyir bizlik deyir, bizlik deyir. Bəs biz də yanırıq susundan, Allah haqqı cıqqır-cıqqır yanırıq. Bütün rəhbərliyə yuxarıyacan müraciət eləmişik, səsimizə səs verən yoxdur. Bəs orada ağzı bağlı qalmalıdır, ağzı bağlı qalırdısa o pulu nədən örtü töytü çölə? Bir qram içməyə suğumuz yoxdur, ağaçlarımız qurudu, mallarımız qırılır. Adiyyəsi qurumlardan bizə kömək eləsinlər, o artizan vurulsun. Bir-iki kimi zulüm çəkdiyimiz heç su dərdindən heç nə ola bilməz. Vadovozlarla daşıyırıq, 10 günə bir vadovoz su gətiririk. İçmək suyumuz yoxdur. Nə də bizlə, maraqlanan yoxdur. Allah prezidentimizin canını saxlasın, bizə artizan vurdurmuşdur. Ki, cəmaat suyla təmin olunsun. Nə yerli nümayəndə, nə yuxarı nümayəndə, nə heç sahəsi, onunla maraqlanmadım. Özümüz dəfələrlə yanına getmişik, burada, orada. Bizə deyirlər ki, güya gəlib təmizlənəcək, vurulacaq, onu da çəyər. Ta nə vaxt gələcəksə o bilmirik. Bir ilə yaxındır ki, bu əhali qurğunun istifadəyə düşməsini gözləyirik. Biz çox çətinlik çəkirik. Bizim bu kəndimizdə su problemləri böyükdür. Bu artizan qurusu işə düşsə, fəaliyyətinə başlasa, yəqin ki, əhalinin bir 30%-in, 40%-in su ilə təmin eləmək imkanımız olar. Kənd cəmaatı çox, həqiqətən də çox pis vəziyyətdədir. Su içmək, vəbşey tapmaq mümkün deyil, mal qara qırılır. Azərsu Açıq Səhmdar Cəmiyyətinin 2 nömrəli Regional Su Kanal İdarəsinin sahə rəisi Suliddin Quliyev reportun yerli bürosuna bildirib ki, Şilyan kəndinin əhalisinin içməli su sarıdan əziyyət çəkməsindən xəbərdardılar. Vartizan quyusunda son tamamlama işləri 2021-ci ilin fevral ayınacan aparılıb. Hal-hazırda mütəxəssislərimiz Uzar rayonunda yeni su vartizan quyusu var, onun işi ilə məşğuldurlar. Yaxın günlərdə, yəqin ki, oktyabr ayının 15-dən sonra həmən Şilyan kəndində olan subartizan quyusunun yuyulması ilə məşğul olacaqlar. Harsa noyabrın birinci 10 günlüyünə Şilyan cəmaatı su ilə təmin edilə bilər.